Kızım. Ne yiyecek biz ana? Yok şimdi. Yani biz uşak vakti. Uşak olan böyle. Deməli küçədə sinişka satan nənələri gördü. İki dənə də belə stəkan olurdu. Biri yekə stəkan olurdu belə. Bir də balaca stəkan. Belə doldurub qoydular. Bu belə. Qara ildırım, sarı rəngli qara ildırım. Tiliş gətirirsən? Qara ildırım çıxın. Premium. Belə qatdırdılar. Bəli, görürsən, yerləşdirsən. Belə verirlər. Bunun öz qiyməti var idi. Bunun öz qiyməti vardı. Yekənin də öz qiyməti vardı. İndi siz bizə deyin görək. Hansı stəkanın qiyməti neçəyə idi? Böyüyün qiyməti neçəyə idi? Balacanın qiyməti neçəyə idi? Yadınıza gəlir. Nostalji yaşadınız. Bak, bu stekanın kıymeti neçeydi, bunun kıymeti neçeydi? Kimin yadındadır desin, yazsın.